Mən demişəm, bir də demək istəyirəm ki, orada Azərbaycan bayrağı altında yaşamaq istəyənlər üçün şərait yaradılacaq. Azərbaycan vətəndaşları kimi onların hüquqları da, onların təhlükəsizliyi də. Və bu günlərdə baş verən hadisə, o bir nəfərin ora qaytarılması, özü əli dolu qaytarılması, iki blok siqaret də ona verdilər, çünki gəlmişdi siqaret xahiş eləməyə. Onu göstərir ki, biz onların nəinki hüquqlarını və təhlükəsizliyini təmin edəcəyik. Onlar daha yaxşı yaşayacaqlar. Ehtiyaclarını. Əlbəttə. Bizim əlimizdə nədir ki bu? Heç nə. Əgər vaxtı ilə bizə qarşı bu separatçı hərəkət başlamasaydı, bugün onlar da Azərbaycanın bütün başqa yerlərdə olduğu kimi yaşaya bilərdilər. İndi onların yaşadıkları mənzərə göz önündədir. İndi onu gedib görənlər var, hansı şəraitdə yaşayırlar. Ona görə kim bizim vətəndaş olmaq istəmirsə, yol bağlı deyil, açıqdır. Gedə bilərlər, ya özləri gedə bilərlər, heç kim onlara maneçilik yaratmayacaq, ya sülh məramların o tent altındakı yük maşınlarında gedə bilərlər, avtobusda gedə bilərlər, yol açıqdır.